Aziz dostlar, kardeşler, Murov'un 5 pavarotun ayağındayıq. Geldik değerli tanısı kardeşlerimizin yanına. Tanklarımızı bayraklarımızla bəzədik. Kəlbəcərə bu gecə yola düşəcək tanklarımız hazır vəziyyətdədir və Azər qardaşımızın Bakıdan göndərdiyi bayraqlar bu texnikamızın üzərində inşallah Kəlbəcərə doğru irəliləyəcək. Çox az qalıb, saylı saatlar qalıb. Şükür, Allahın böyüklüyünə şükür. Biz bu günləri yaşayırıq, bu sevinçli günləri. Hər bir Kəlbəcərini, hər bir qardaşımızı, bacımızı, anamızı təbrik edirəm. Gözləriniz aydın olsun. Bilgidə olanlar bu texnikanı sürüb düz isti suya çatmalıdırlar sabah. Və belə oğlanların sayəsində biz torpaqlarımıza qayıdırıq.